Her yerde işi bileni koy, bilmeyen başım ağladacak. Ali müəllim, siz bayaq Polat Bülbüloğlu'nun adını çektiniz ki, Azərbaycan musiqisini məhv eləyib. Bəli. Hələ adları da satırdı. Qarayev Əbülfəz də. Maraqlıdır, ancaq bilirsiniz ki, Şuşaya səfər zamanı, böyük o tədbir vaxtı, Polat Bülbüloğlu prezidentin yanında əyləşən, ön sırada olan adam. Lab olsun da sonra, sonra. O ne verir ki? Yani ona bu prezident kadar değer verilmenin sebebi nedir bu halde? Prezident benim Azerbaycan musikisini eli kimi bilir. Prezident, prezident diyor. O musikici gitarı sana, tart sana, piyanist, sintezatör çalan dör. Veya müğannini, vokalist dör. O prezidentdir, dövlətin başçısıdır. Xalqın rəhbəri diyor. O bilə bilməz. Polat Bülbüloğlu Moskvada kimi sallada bilər. Тебе не вчера сказала, что позвони сегодня, а я не понимаю. А, где ты шутишь, а сам нахуй а? Она охмарди. Мислю магамаев, не дирди онсун. Улан өндәрimize dedi ki, o ne kadar orada medeniyet naziri, mən o vətəndaş olmayacağım. Niye dirdi? Mislü tanımırdı Magamayev Poladı. Polat kimdi? Yaxşı tanıyır. Kimdi Polat? Heç kimdi. Nol. Ben deyirəm size, Polat Bülbül atasının dedesi bəli, gözəl vokalisti xanəndəydi bəli, mən onu qəbul edirəm, Poladı yox. O, özün əlindən gəlməyən bir işi, əl müğənni kimi özünü popüler eləyibsə, kimisə gözündə, biz, mənim o qədər Polatdan artıq oxuyan müğənnilərim qalıb qıraqdır. Necə ola bilər Polat gəlir nazir olur, sonra da pasol olur orada, necə olur? Kalk! На каких шиши? Каким образом? Как? Что он сделал? Полады, о вақты, Хейдар Алиев рахметті ұлы өндәріміз, о вақт, музей шекілләрі итмішді, прокуратура диндірірді оны. Кабзон зәңгеләді оны бұрақтырды ордан. Бәкенді мүсліміді көмейліп. Полад бұ дей. Полад мәнсі бір инсан кімі нол дей. Оқыян кімі нол дей. Мәнсі о, мән кедерім ора, Gedib o küsədə, avtovağzalda yatarım, mən onun yanına pospretsifə gedibərəm. Çünki o mən deyən adam döyür. O Azərbaycanlı döyür. O qarşıq var. 92 ilə qarşıq var onun. 76 ilə daha doğrusu.